Ay İlham Əliyev, Gicdullah, Peysər, Petləbaş, Amcello. Sən birinci öz göhtüvə sahib çıx. Ondan sonra qəhbar rıvadıva sahib çıx. Hansı ki özvə vice prezident təyin eləmişsən. Ondan sonra o kürəkənin var, Səməd. Qəhbə Səməd. Hansı ki Hacı İbrahim Nehrəmli ilə poz verir. Ona sahib çıx. Daha sonra İlham Əliyev, o qəhbə üzlənirək belə 86 yaşlı o qoca göhtüvərən var, Arif Paşayev. Hansı ki Hacı İbrahim Nehrəmliyə dədəlik eləyir, krişalıq eləyir. Hacı İbrahim Nehrəmli də deyir ki, Arif Paşayev mənim dədəmdir, axsaqqalımdır, xeyr dua verənimdir. Qəhbənin balası İlham Əliyev, qaynatava sahib çıx. Ölkəni səni kimi cındır prezident və qəhbə arvadın qəhbəxanaya döndərmisiniz. İlham Əliyev, belə baxıram ki, sən özün və arvadın kayf tutursan, hə? Ki, hər gün mən sənin də ağızıma verim arvadında. Qaynatavında, qohum əqrəbəvində. Sən nə peysər adam oldun, hə, gicdullar. Ailəvə sahib çıx İlham Əliyev. İzin vermə ki, Hacı İbrahim Nehrəmliyə görə hər gün sənin arvadımın mehribanın xirtdəyinə qutarım. Öldü var, döndü yoxdur. İlham Əliyev, sən, sənin qaynatan, sənin qəhbə arvadın, sənin detexan, sənin prokurorun, polisin qəhbəliyindən əl çəkməyincən, mən də öz haqqımdan əl çəkməyəcəm. Bunu da belə bilərəm.